Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Ermeni Telegram kanallarında Xocalı rayonu ərazisində olduğu iddia edilən texnikaların görüntüləri yayılıb. Oxu24.com Axtaraza istinadən bildirir ki, hərbi ekspert Ədalət Verdiyev bildirib ki, materiallarda görünən ilk maşın 2K11 Kuruk Zenit raket kompleksidir. Onun hazırlanmasına 1957-ci ildən başlanılıb. Ümumi kütləsi 21 ton. Üzerine quraşdırılan avadanlıkların kütləsi isə 7 tondur. 35 km sürətlə hərəkət qabiliyyətinə malikdir. Zenit raket kompleksi 600 metr sürətlə 3000-dən 25000-ə dək metrə qədər və 45 km sürətlə hərəkət edən hədəfləri ələ keçirmək üçün nəzərdə tutulub. Hədəfləri məhv etmə əmsalı isə 0-8-ə bərabərdir. 3 km qədər məsafədə 60-70-ci illərin qırıcılarının 100 km qədər məsafədə aşkarlaya bilir. Zenit raket kompleksinin özü yeriyən qurğusu Su-100P T-55 tanklarının bazasında hazırlanıb. 520 at gücünə malikdir. Zəif kompleks hesab olunur. Sınaqları zamanı kompleksdən 26 raket buraxılmışdır.